Deyirdilər ki... Ha! Deyirdilər ki, Məsmə xalanın nəvəsi Ər Abbas sizin qızınızı qaçırdıb. Onları qayalıqda görüblər. İnək balasını yalayan ki... Saxlan! Ağzıma gələni danışma! Sonra qayalıqdan çıx... Zaktan geç! Baş üstə. O əjdahadan niyə bizdə yoxdur? Sənə əjdaha lazımdır. Yox, mənim niyə lazımdır? Elə mənə də lazımdır. Kasıbçılığın üzü qara olsun, ay qonşu. Ölür ki, sağ ol Əminəm oğlu. Sağ ol. Bir dənə sərəmirəm oğlu, bir dənə. Ehtiyatla gel. Murad Ələsgərov. Hepatologum. Eyim yok kardeşim. Yüreğime salma, eyim yok. Olan şeydir ha. Hamsı kuyruk olmaz kardeş. Özünüz yaxşı bilirsiniz ki, tamada bizim sözdür. Yani yemeklerin naçerniki. Helal. Subaylarınızdan görəsiz. Mübarəkdir. Xoşbəxt olsun nə? Mırtı. Bəli. Zat, bunların bir bağışla mənə alətləri alayım. Sən Allah bağışlı. Fəli dayı, sənə də əziyyət verirəm. Mən qışardım da. Hə, itələ. Ya Allah, qaz ver görüm. Qazmayın. Hə. Məsəllik taksın içine. Hə. Bir də sən buraları da görməyim. Rəbbisani ayının üçü şeytanın ad günüdür. Bu günlərdə gəri səhər sübhü tezdən durub, əl-üzüvü yumamış şörəyməsinə əfəliyəsən və düz iştalıcan düşmək haramdır. Bütün rayon bildi ki, biz dərdimizdən içirik. Qurban olum Allaha. Allah kessin günahımızdan. Bismillahirrahmanirrahim. Süzə.